bəziləri boş vaxtın çoxluğundan, digərləri isə onun azlığından gileylənir. Elə qarşıdakı sujetimiz də bu barədədir. İzləyək. Müasir insanın vaxtla bağlı hansı problemləri var? Necə eləyək ki, hər şeyə vaxt çatsın və nə eləyək ki, boş vaxta darıxmayaq? Sakinləri ünvanlayacağımız ilk sual sizin üçün vaxt yoxdur, yoxsa vaxt çoxdur? Vaxt çoxdur. Vaxt çoxdur. Vaxt yoxdur. Sutka hamı üçün 24 saatdan ibarətdir, amma bu müddət kiminə çatır, kimini isə az gəlir. Adətən nəyə vaxtım çatmır? Dostlarla görüşməyə. Əlavə gəlintiyə vaxtım olmur. Mütəxəssislər deyirlər ki, əslində vaxt çatışmazlığı deyə bir şey yoxdur. Sadəcə zamanı düzgün tənzimləmək gərəkdir. İşlərinizi vacibliyinə görə ardıcıllıqla həll eləyin. Belə də həm onları vaxtlı-vaxtında yerinə yetirmiş olarsınız, həm də özünüzü ayırmağa zaman qazanarsınız. Vaxt çatışmazlığının yaranma səbəbi insanların zamanı idarə edə bilməməyindən irəli gəlir və bir də əvvəlcədən gördüyü işə qarşı fikrini, düşüncəsini doğru qədər toplamaq lazımdır. Gördüyü işə ayıracağı zamanı əvvəlcədən bəlirləyəndə vaxt çatışmazlığı yaşanmır və buna tez durmaq, tez yatmaq, istirahət saatını da düzgün qaydada bəlirləmək aiddir. Boş vaxt dedikdə, yəni biz əlavə saatı nəzərdə tuturuqsa, istirahət saatı nəzərdə tuturuqsa, bu əslində xüsusi bir qayda ilə işlərini icra etməkdən irəli gəlir. Amma bir ümumilikdə məqsədsiz olmaq, işi icra eləyə bilməmək və yaxud öz iş çərçivəndə onları həyata keçirə bilməmək, insanların yeni bir işə qarşı həvəsinin olmaması onlarda boş zaman yaradır. Bəs boş vaxtımızdan ən yaxşı şəkildə necə istifadə eləyə bilərik? Vaxtdan səmərəli istifadə, yəni qızıl orta deməkdir artıq, çünki həm iş var, həm işə zaman ayırıram, həm də düzgün zaman ayırıram. Bunun üçün yenə də insan öz tempini tanımalıdır, gördüyü işə nə qədər saatın, zamanın lazım olub-olmayacağını müəyyən etməlidir. Belə olan təqdirdə öz xarakteri ilə işə sərf olunan zamanı birləşdirdikdə artıq onların vaxt çatışmazlığı yaranmasına elə bir bəhanələrə qalmır. Vaxtdan maksimum yararlanmaq lazımdır ki, sabah dönüb geriyə baxanda onu boşa keçirdiyimizə heyfslənməyək. Axı, necə deyərlər, bu ömür bizə bircə dəfə verilir. Vaxtsızlıqdan giləylənməmək üçünsə, zamanı mənasız işlərə sərf etməmək yetərlidir. Hər anınızın mənalı keçməsi diləyi ilə. Fidan Muradlı, Elgün İsaoğlu, Gəncə.